İbrahim surəsi Məkkədə nazil olmuşdur. 52 ayəd. Bismillahirrahmanirrahim. Bağışlayan və mehriban Allahın adıyla. Əlif Ləm Rə. Kitabun ənzəlnəhu iləykə lituhricən nəsə minəlulüməti ilən Əlif, Lam, Ra. Ya Mühəmməd, bu Qur'an elə bir kitabdır ki, onu sənə insanları onların öz Rəbbinin izni ilə zülmətlərdən nura, küfürdən imana, yenilməz qüvvət sahibi, hər cür tərifə, şükrə layiq olan Allahın yoluna, İslam dininə çıxartmaq üçün nazil etmişik. Allahilləzi ləhu mə fis səməvəti və mə fil ərd. وَوَيْلٌ لِلْكَافِرِينَ مِنْ عَذَابٍ شَدِيدٍ Elə bir Allah ki, göylərdə və yerdə nə varsa, hamısı O'nundur. Düçar olacaqları şiddətli əzabdan ötürü, vay kafirlərin halına. الَّذِينَ يَسْتَحِبُّونَ الْحَيَاةَ الدُّنْيَا عَلَى الْآخِرَةِ وَيَصُدُّونَ عَنْ سَبِيلِ اللَّهِ وَيَبْغُونَهَا عِوَجًا O kəslər ki, dünyanı ahirətdən üstün tutur, insanları Allah yolundan döndərir, İslam dinini qəbul etməyə mane olur və o yolu əyri hala salmaq istəyirlər. Onlar haq yoldan azıb uzaq düşmüşlər. Biz hər bir peyğəmbəri yalnız öz millətinin dilində danışan göndərdik ki, Allahın əmrlərini ona izah edə bilsin. Allah istədiyi kimsəni zəlalətə salar, istədiyini də doğru yola yönəldər. O yenilməz qüvvət sahibi, hikmət sahibidir. وَلَقَدْ أَرْسَلْنَا مُوسَى بِآيَاتِنَا أَنْ أَخْرِجْ قَوْمَكَ
يَوْمَكَ مِنَ الظُّلُمَاتِ إِلَى النُّورِ وَذَكِّرْهُمْ بِأَيَّامِ اللَّهِ إِنَّ فِي ذَلِكَ لَآيَاتٍ صبار شكور. Biz Musa'ya tayfanı, İsrail oğullarını zülmətdən nura çıxard və Allahın vaxtı ilə onlara nemət verdiyi günlərini xatırlad. Bunda çox səbr və şükr edənlər üçün sözsüz ki, neçə-neçə ibrətlər var deyib, onu möcüzələrimizlə peyğəmbər göndərdik. Və iz qala Musa li qavmihi zkuru ni'matallahi aleykum iz ənjəkum min əli fir'auna yəsumunakum su يَسُومُونَكُمْ سُوءَ الْعَذَابِ وَيُذَبِّحُونَ أَبْنَاءَكُمْ وَيَسْتَحْيُونَ نِسَاءَكُمْ وَفِي ذَلِكُمْ Ya Muhammed, hatırla ki, bir zaman Musa öz tayfasına belə demişdi. Allahın sizə bəxş etdiyi neyməti yadınıza salın. Çünki o sizi Firon əhlinin əlindən qutardı. Onlar sizə dəhşətli əzab verir, oğullarınızı öldürüb qadınlarınızı özlərinə xidmət etmək üçün diri saxlayırdılar. Bunda Rəbbiniz tərəfindən sizin üçün böyük bir imtihan vardır. وَإِذْ تَأَذَّنَ رَبُّكُمْ لَئِنْ شَكَرْتُمْ لَأَزِيدَنَّكُمْ وَلَئِنْ كَفَرْتُمْ إِنَّ عَذَابِي لَشَدِيدٌ Ey cemaatim, yadınıza salın ki, o zaman Rəbbiniz bunu bildirmişdi. Əgər mənə şükr etsəniz, sizə olan nemətimi artıracağam. Yox, əgər nankörlük etsəniz, unutmayın ki, mənim əzabım həqiqətən şiddətlidir. Və qalə Musa in təkfuru Musa dedi, əgər siz və bütün yeryüzündə olanlar nankörlük etsəniz, bununla Allaha heç bir zərər yetirə bilməzsiniz. Çünki Allah heç kimə, heç nəyə möhtac deyildir. O bütün məxluqatı yaratdığına görə, onsuz da öz-özlüyündə hər cür tərifə, şükrə layiqdir. Ələm yətikum نبأ الذين من قبلكم قوم نوح وعاد وثمود والذين من
وقالوا إنا كفرنا بما وإنا لفي شك مما تدعوننا إليه مريب. Məyər səndən əvvəlki Nuh, Ad, Səmud tayfalarının və onlardan sonra gəlib getmiş saylarını və təfsilatını ancaq Allahın bildiyi ümmətlərin xəbərləri sizə gəlib çatmadımı? Peyğəmbərləri onlara açıq-aşkar möcüzələrlə gəlmişdilər. Onlar əllərini heyrətlərindən, qəzəblərindən özlərinin, yaxud danışmağa imkan verməmək üçün peyğəmbərlərin ağızlarına qoyub, biz sizinlə göndərilən möcüzələrə və peyğəmbərliyinizə inanmırıq və bizi dəvət etdiyiniz din barəsində də möhkəm bir şək şübhə içindəyik demişdilər. Qalət rusuluhum əfillahi şəkkun fəqiris səməvəti vəl ərdi yədəukum liyəğfirə قالوا إن أنتم إلا بشر مثلنا تريدون أن تصدونا عما كان يعبد آباؤنا Peyğəmbərləri də onlara belə cavab vermişdilər. Məgər göyləri və yeri yaradan Allaha da şübhə etmək olarmı? Allah günahlarınızı bağışlamaq və sizə müəyyən bir vaxta qədər ömrünüzün sonuna kimi möhlət vermək sizi əzabla deyil, öz əcəlinizlə öldürmək üçün imana dəvət edir. Onlar demişdilər, siz də bizim kimi adi bir insansınız. Bizi atalarımızın ibadət etdiklərindən döndərmək istəyirsiniz. Əgər bacarırsınızsa, sizin ibadət etdiyiniz Allahın haqq, bizim tapındığımız bütlərin isə batil olmasını sübut edən açıq-aşkar bir dəlil gətirin. Qalət ləhum rusuluhum innəh نَحْنُ إِلَّا بَشَرٌ مِثْلُكُمْ وَلَكِنَّ اللَّهَ يَمُنُّ عَلَى مَنْ يَشَاءُ
وَمَا كَانَ لَنَا أَن نَّأْتِيَكُم بِسُلْطَانٍ إِلَّا بِإِذْنِ اللَّهِ وَعَلَى اللَّهِ فَلْيَتَوَكَّلِ Peyğəmbərləri onlara cavab verərək demişdilər: Bəli, biz də sizin kimi adi bir insanıq. Lakin Allah öz bəndələrindən dilədiyinə nemət bəxş edər. Allahın izni olmadan biz sizə heç bir dəlil, möcüzə gətirə bilmərik. Buna qüdrətimiz çatmaz. Möminlər yalnız Allaha təvəkkül etsinlər. وَلَنَصْبِرَنَّ عَلَى مَا آذَيْتُمُونَ وَعَلَى اللَّهِ فَلْيَتَوَكَّلِ الْمُتَوَكِّلُونَ الله bize nicat, saadət yollarını göstərdiyi halda, biz nə üçün ona təvəkkül etməməliyik? Sizi Allahın haq yoluna dəvət etdiyimizə görə, bizə verdiyiniz bütün əziyyətlərə əlbəttə dözəcəyik. Təvəkkül edənlər də yalnız Allaha təvəkkül etsinlər. وَقَالَ Küfr edənlər peyğəmbərlərinə dedilər: Ya sizi yurdumuzdan çıxarıb qovacağıq, ya da mütləq dininizə dönəcəksiniz. Rəbbi də onlara, peyğəmbərlərə belə vəhy etdi: Biz o zalimləri mütləq məhv edəcəyik. Onlardan sonra da yurtlarında sizi yerləşdirəcəyik. Bu varislik məqamımdan, qiyamət günü haqq hesab üçün huzurumda durmaqdan və əzabımdan qorxanlara aiddir. وَاسْتَفْتَحُوا وَخَابَ كُلُّ جَبَّارٍ عَنِيدٍ Peyğəmbərlər, düşmənləri üzərində qələbə çalmaqdan ötürü Allahdan kömək dilədilər. Hər bir inadkar təkəbbür sahibi, haqdan inadla üz döndərən və Allaha itaat etməyi özlərinə sığışdırmayan kafirlər isə ziyana uğradı. Min varaihi cəhənnəm və yusqa min Hələ qarşıda, bunun ardınca cəhənnəm vardır. Hər bir inadkar təkəbbür sahibinə, orada cəhənnəm əhlinin bədənlərindən axan, irinli qanlı sudan içirdiləcəkdir. Yətəcəmrəhu və yətədü yusibuhu və yətihilmə
O irinli qanlı suyu qurtum qurtum içər, onu zorla udar. Ona hər tərəfdən, bədəninin hər yerindən ölüm gələr. Lakin ölməz ki, bir dəfəlik canı qutarsın. Hələ bunun ardınca daha dəhşətli bir əzab gələcəkdir. Məfəlullezîne kəfəru bi rabbihim əmməluhum kəramədin iştəddət bihim. Zəlikə huvə dəlalul bəid. Rəbbini inkar edənlərin dünyadakı yaxşı əməlləri fırtınalı bir gündə küləyin sovurub apardığı külə bənzəyir. Onlar dünyada etdikləri əməllərdən heç bir fayda əldə edə bilməzdər. Budur haqq yoldan azıb uzaqlaşmaq. Doğru yoldan uzaq düşməyin aqibəti belədir. Ələm tərə ənnə Allahə xaləqəs səməvəti vəl-ərdə bil-həqq. İyyəşə yüzgibikum və yəti vəl-ərdə. Məyər Allahın göyləri və yeri haqq olaraq yaratdığını görmürsənmi? Əgər Allah istəsə, sizi yox edib yerinizə başqa bir məxluq gətirər. Və mə dəlikə ələllahi bi'aziz. Bu Allah üçün heç də çətin deyildir. Və bərəzulilləhi cəmiyən fəqalə duafəu lilləzinə istəkbəru inna kunna ləkum təbəən fəhəl Qiyamət günü hamı Allahın hüzurunda peyda olacaqdır. Zəiflər, iman gətirməyə təkəbbür göstərənlərə deyəcəklər, biz sizə tabi idik. İndi Allahın əzabını azacıq da olsa bizdən dəf edə bilərsizmi? Onlar belə cavab verəcəklər. Əgər Allah bizə doğru yolu göstərsəydi, biz də sizə göstərərdik. İndi ağlayıb sızlasaq da, səbr etsək də fərq etməz. Əzabdan xilas ola bilmərik. Bizim üçün heç bir sığınacaq, heç bir qurtuluş yoxdur. Və qaləşşəyqanu ləmmə qudiyəl-əmru innəlləhə vəədəkum vəədəl-həq. وَوَعَدْتُكُمْ فَأَخْلَفْتُكُمْ وَمَا كَانَ
اسْتَجَبْتُمْ لِي فَلَا تَلُومُونِي وَلُومُوا أَنفُسَكُمْ مَا أَنَا بِمُصْرِخِكُمْ وَمَا إِنَّ الظَّالِمِينَ لَهُمْ عَذَابٌ أَلِيمٌ. İş bittikdə cənnətliklər cənnətə, cəhənnəmliklər də cəhənnəmə daxil olduqda şeytan onu məzəmmət edən kafirlərə belə deyəcək: Allah peyğəmbərlər vasitəsilə sizə pis əməllərinizə görə cəhənnəmə düşəcəyiniz barədə doğru vəd vermişdi. Mən də sizə kömək edəcəyim haqda vəd vermişdim. Amma sonra vədimə xilaf çıxdım. Əslində mənim sizin üzərinizdə heç bir hökmüm yox idi. Lakin mən sizi günah işlətməyə, Allaha asi olmağa çağırdım. Siz də mənə uydunuz. İndi məni yox, özünüzü qınayın. Nə mən sizin dadınıza çata bilərəm, nə də siz mənim dadıma. Mən öncə dünyada sizin məni Allaha şərik qoşmağınızı da inkar etmişdim, qəbul etməmişdim. Həqiqətən zalimləri şiddətli bir əzab gözləyir. وَأُدْخِلَ الَّذِينَ آمَنُوا وَعَمِلُوا الصَّالِحَاتِ جَنَّاتٍ تَجْرِي مِنْ تَحْتِهَا الْأَنْهَارُ İman gətirib yaxşı iş görənlər isə ağacları altından çaylar axan cənnətlərə daxil ediləcəklər. Onlar Rəbbinin izni ilə orada əbədi qalacaqlar. Onların orada bir-birinə, yaxud Allahın, mələklərin onlara günaydınlıq verməsi salam demək olacaqdır. أَلَمْ تَرَ كَيْفَ ضَرَبَ اللَّهُ مَثَلًا كَلِمَةً طَيِّبَةً كَشَجَرَةٍ طَيِّبَةٍ أَصْلُهَا ثَابِتٌ وَفَرْعُهَا فِي Məyər Allahın necə bir məsəl çəkdiyini görmürsənmi? Xoş bir söz, kökü yerdə möhkəm olub, budaqları göyə ucalan gözəl bir ağac kimidir. Tü-ti ukulaha kulla hinin bi-idni rabbiha وَيَضْرِبُ اللَّهُ الْأَمْثَالَ لِلنَّاسِ لَعَلَّهُمْ يَتَذَكَّرُونَ. O ağac Rəbbinin izni ilə bəhrəsini hər vaxt verər. Allah insanlar üçün belə misallar çəkir ki, bəlkə düşünüb ibrət alsınlar. Ağacın kökü yerdə, budaqları göydə olduğu kimi, möminin də imanı qəlbində sabit qalır, əməlləri isə göyə, Allahın dərgahına yüksəlib, ona daim savab qazandırır.
وَمَثَلُ كَلِمَةٍ خَبِيثَةٍ كَشَجَرَةٍ خَبِيثَةٍ اجْتُثَّتْ مِنْ فَوْقِ الْأَرْضِ مَا لَهَا مِنْ قَرَارٍ. Pis söz ise yerden kopardılmış, kökü olmayan pis bir ağaca benzir. Yuthabbitullahu allazina amanu bil kavli thabiti fil hayati dunya ve fil ahireti ve وَيَفْعَلُ اللَّهُ مَا يَشَاءُ. Allah iman gətirənləri dünyada da, ahirətdə də möhkəm bir sözlə sabit qədəm edər. Allah zalimləri haq yoldan saptırar. Allah istədiyini edər. أَلَمْ تَرَ إِلَى الَّذِينَ بَدَّلُوا نِعْمَةَ اللَّهِ كُفْرًا وَأَحَلُّوا قَوْمَهُمْ دَارَ الْبَوَارِ. Ya Muhammed, meğer Allah'ın nimetini küfre değişenleri, Allah'a nankör olan və ümmətini həlak yurduna sövq edənləri görmürsənmi? Cəhənnəmə yaslənəhə və bi'səl qarar. Onlar cəhənnəmə daxil olacaqlar. Ora necə də pis sığınacaqdır. Və cəalû lilləhi ən قُلْ تَمَتَّعُوا فَإِنَّ مَصِيرَكُمْ إِلَى النَّارِ. Onlar xalqı Allah yolundan döndərmək üçün ona özlərindən uydurub cürbəcür şəriklər qoşdular. Ya Muhammed, onlara belə de, hələ ki dünyada bir qədər əylənib keyf çəkin. Axırda məskəniniz atəş olacaqdır. Qul li'ibadiyyəl-ləzînə əmənû yuqimussalətə və yunfiqû mimmə rəzəqnəhum və yunfiqû İman gətirən bəndələrimə de, vaxtlı vaxtında lazımınca namaz qılsınlar. Heç bir alış-verişin və dostluğun mümkün olmayacağı, günahların bağışlanması üçün heç kəsdən fidyə alınmayacağı, dostluq xatirinə heç bir güzəşt edilməyəcəyi gün, qiyamət günü gəlməzdən əvvəl, onlara verdiyimiz ruzidən, kasıblara, ehtiyacı olanlara gizli və aşkar xərcləsinlər. Allahu-llezî xalaqa's-semâvâti vel-ardı ve enzele minas
السماء ماء فأخرج به من الثمرات رزقا لكم وسخر لكم الفلك لتجري في البحر بأمره وسخر لكم الأنهار. Göyleri ve yeri yaradan, göyden yağmur indiren, o yağmurla sizin için ruzu olarak cürbecür meyveler yetiştiren, emriyle denizde üzmey, yüklerinizi bir yerden başka yere taşımak için gemileri size tabi ve çayları size ram eden Allah'tı. وسخر لكم الشمس والقمر دائبين وسخر لكم الليل والنهار. Daim öz hedegesinde, özleri için müeyyen olunmuş yerde seyreden güneşi ve ayı, hemçinin geceni ve gündüzü sizin ihtiyarınıza veren O'dur. İnnel insâne lezalûmun keffâr. Allah size istediğiniz şeylerin hamısından vermiştir. Eğer Allah'ın nimetlerini sayacak olsanız, sayıp kurtarabilmezsiniz. Hakikaten insan çok zalim hem de çok nankördü. وَإِذْ قَالَ إِبْرَاهِيمُ رَبِّ اجْعَلْ هَذَا الْبَلَدَ آمِنًا وَاجْنُبْنِي وَبَنِيَّ أَن نَعْبُدَ الْأَصْنَامَ. Ya Muhammed, hatırla ki bir zaman İbrahim böyle demişti: Ey Rabbim, bu diyarı eminamanlık yurdu et, beni ve oğullarımı bütlere tapınmaktan uzak ele. Rabbi innehunne adlenne kefiran minennâsi femen tebi'ani fe innehu minni ve men asani fe inneke gafurur rahim. Ey Rabbim, o bütler hakikaten çok insanı hak yoldan azdırıblar. İndi kim arkamca gelse, o şüphesiz ki mennendi. Kim mene karşı çıksa, bilsin ki tövbe edeceği takdirde, sen günahları bağışlayansan, bendelerine rahmedensen. Rabbena inni eskentu min zürriyeti bi vadin
عند بيتك المحرم ربنا ليقيموا الصلاة فاجعل أفئدة من الناس تهوي إليهم وارزقهم من الثمرات لعلهم يشكرون. Ey Rəbbimiz, mən əhli əyalımdan bəzisini, İsmailı və anası Hacəri, sənin Beytül Həramın, Kəbənin yaxınlığında, əkin bitməz bir vadidə sakin etdim. Ey Rəbbimiz, onlar vaxtlı vaxtında lazımınca namaz qılsınlar deyə belə etdim. Elə et ki, insanların bir qisminin qəlbləri onlara, Kəbənin ziyarətinə, əhli əyalıma mərhəmət göstərməyə meyl etsin. Onlara bu yerin ağaclarının meyvələrindən ruzi ver ki, nemətinə şükr edə bilsinlər. Rabbana innaka ta'lamu ma nukhfi wa ma nu'lin wa ma yakhfa 'ala Allahi min shay'in Ey Rəbbimiz, sən bizim gizli saxladığımız və aşkar etdiyimiz hər şeyi bilirsən. Yerdə də, göydə də Allahdan gizli heç bir şey qalmaz. Elhamdülillahi'llezî vehebelî alel-kibri İsmail ve İshak. İnne Rabbî lesemî'u'd-duâ. İxtiyar çağımda mənə İsmail və İshaqı bəxş etmiş Allaha həmd olsun. Həqiqətən Rəbbim duaları eşidəndir. Rabbi cəalni muqiman salati və min zürriyyəti. Rabbena və təqab. Ey Rəbbim, məni də, nəslimdən olanları da, vaxtlı vaxtında lazımınca namaz qılan et. Ey Rəbbimiz, duamı qəbul buyur. Rəbbənə ufiri və Ey Rəbbim, haqq hesab çəkilən gün, qiyamət günü məni, ata-anamı və möminləri bağışda. Və lə təhsəbənnə Allahə qafilən əmmə yəmməlu alimun. İn Qasu fihil əbsar
Ya Mühəmməd, Allahı zalimlərin etdikləri əməllərdən əsla qafil sanma. Allah onların cəzasını yubadıb elə bir günə saxlayar ki, həmin gün gözləri hədəqəsindən çıxar. Muhtiyinə muqni'i rüusihim lə yərtəddü iləyhim tarfuhum və əfidətuhum həvə. Belə ki, onlar başlarını yuxarı qaldırıb durar, gözlərini də qırpa bilməzlər. Onların qəlbləri də bomboşdu. وَاَنذِرِنْ نَاسَ يَوْمَ يَأْتِيهِمُ الْعَذَابُ فَيَقُولُ الَّذِينَ ظَلَمُوا رَبَّنَا أَوَلَمْ تَكُونُوا أَقْسَمْتُمْ مِنْ قَبْلُ مَا لَكُمْ مِنْ زَوَالٍ İnsanları, onlara əzab gələcəyi günlə qorxud. O gün zalimlər, ey Rəbbimiz, bizə biraz möhlət ver. Biz sənin dəvətini qəbul edər, iman gətirər və peyğəmbərlərə tabi olarıq, deyərlər. Bəs əvvəlcə sizə heç bir zaval toxunmayacağı barədə and içməmişdiniz? وَسَكَنْتُمْ فِي مَسَاكِنِ الَّذِينَ ظَلَمُوا أَنفُسَهُمْ وَتَبَيَّنَ لَكُمْ كَيْفَ فَعَلْنَا بِهِمْ وَضَرَبْنَا لَكُمُ الْأَمْثَالِ Siz özlərinə zülm edənlərin yurdlarında da sakin oldunuz. Onların başına nələr gətirdiyimiz də sizə bəlli oldu. Üstəlik, sizin üçün ibrətamiz məsəllər də çəkdik. وَقَدْ مَكَرُوا مَكْرَهُمْ وَعِنْدَ اللَّهِ مَكْرُهُمْ وَإِنْ كَانَ مَكْرُهُمْ لِتَزُولَ مِنْهُ الْجِبَالِ Kafirlər, Peyğəmbərə və İslam dininə qarşı bacardıqları qədər hilə qurdular. Onların hiləsi Allah dərgahında məlumdur və buna görə cəzalarını da alacaqlar. Onların hiləsi ilə dağlar, İslam dini, onun hökmləri yerindən oynayan deyildir. Bələ təhsəbən Allah müxlifə vəhdihi İnnallaha azizun zuntiqam Ya Muhammed, Allah'ın peygamberlərə verdiyi vədə xilaf çıxacağını sanma. Həqiqətən Allah yenilməz qüvvət, intiqam sahibidir. Yawma tubaddalu l-ard
الْأَرْضُ غَيْرَ الْأَرْضِ وَالسَّمَاوَاتِ وَبَرَزُوا لِلَّهِ الْوَاحِدِ الْقَهَّارِ. Yadda saxla. Qiyamət günü elə bir gündür ki, yer kürəsi başqa bir yerlə, göylər də başqa göylərlə əvəz olunacaq. Yer dəyişib başqa cür yer, göylər də başqa cür göylər olacaq. Onların mahiyyəti, şəkli o qədər dəyişəcək ki, tanınmaz hala düşəcəklər. Və onlar, bütün insanlar qəbirlərindən çıxıb, Haqq hesab üçün bir olan, hər şeyə qalib olan Allahın huzurunda duracaqlar. Və tərəl mücrimin yəvmə izin müqarranin fil əsfad. O gün günahkarları qandallanmış, zəncirlə bir-birinə bağlanmış görəcəksən. Sərabiluhum min qatranin və təğşə ucuhəhum nər. Köynəkləri qətrandan olacaq, üz gözlərini də atəş bürüyəcəkdir. Liyəciziyəllahu kullə nəfsin mə kəsəbət İnnallaha səri'ul hisab. Allah hər kəsə dünyada etdiyi əməllərin cəzasını vermək üçün belə edəcəkdir. Şübhəsiz ki, Allah tezliklə haqq hesab çəkəndi. Əzə bələğul linnəsi və liunzəru bihi və liyələmu ənnəmə huvə iləhun vəxidun və liyəzəkkərə ulu. Bu Qur'an insanlar üçün elə bir möizədir ki, onunla həm qorxsunlar, həm Allahın tək bir tanrı olduğunu bilsinlər, həm də ağıl sahibləri düşünüb ibrət alsınlar.